Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün Xırdalanda tam mərkəzdə, Kristal Abşeron bir yaşayış kompleksində 9 mərtəbəli yaşayış binanın hündür birinci mərtəbəsində bunun sahəsi 62 kvadrat metrdən ibarət olan orijinal 2 otaqlı kupça sərində olan və görünən bütün əşyalarla bir yerdə satılan əla təmiri mənzil çəkilişə təqdim edirəm. Mən hal-hazırda mənzilin qonaq otağındayım. İsitmə sistemi, kombi aparat və radiator quraşdırılır. Mənzil əşya qarşı satılır. Bura giriş hissəsidir. Seyf qapı, belə bir geniş giriş hissəsi var. Burada yataq otağı qeyd etdiyim kimi görünən bütün əşyalar mənzildə qalır. İsitmə sistemi qeyd etdiyim kimi kombini aparat və radiator quraşdırılır. Burada isə mənzilimizin sanuzeri, aksesuarlar yığılıb, duş kabina yerindədir. Burada isə mətbəx. Orijinal üç otaqlı olduğuna görə mətbəx şirkət proyekti ilə öz yerində saxlanılır və burada balkona çıxış var. Bina tam yaşayışlı binadır. Sürətli qaz, su, işıq, internet xətti binada daimidir və təcili satılır. İlkin qiymət 110 min manatdır. Kupça əldədir. Real alsansa gəl sənə qiymətdə endiriləcəm.